Əziz xanımlarımız, məndən daima özümün istifadə etdiyim məhsulları soruşursunuz. Bu səhər sizlərlə içdiyim məhsulu paylaşacağam. Xaysoyqay kapsulası. Bu kapsula dəniz yosunlarından alınmışdır. Tərkibində sink, selen, D vitamini, kalsi, 73 makro mikro element vardır ki, bu da bizim saçlarımız üçün, dırnaqlarımız üçün, sümük sistemimiz üçün çox vacibdir. Məhsul qida əlavəsi olduğu üçün rahatlıqla evdə uşaqlarla paralel istifadə edə bilərsiniz. Növbəti istifadə etdiyim məhsul isə bizim Su Chen Fu kapsulasıdır. Su Chen Fu kapsulası damar daxilində trombları əridən, damar elastikliyini bərpa edən, qan yaranma orqanına köməklik göstərən bir məhsuldur. Bu məhsulla mən varikoz xəstəsi olduğum üçün tanış olmuşdum, amma qan yaranma orqanlarına etdiyi köməkliyə görə və qanın axışını bədəndə normallaşdırdığına görə ildə 2 dəfə içməyə davam eləyirəm. Gözəllik sadəcə xaricdən deyil, eyni zamanda daxildən baxımdır. Hər zaman gözəl qalın.